Bakıda 2015-ci ilin yekunları müzakirə edilib. Tədbirdə qeyd olunub ki, əhalinin gəlirlərinin 3,2%, ümumi daxili məhsulun 2,7%, inşaat sektoruna yönəldilən vəsaitin 2 dəfə artdığı hesabat dövründə İmamzadənin kompleks inşası yekunlaşıb, 35 kilovatlıq nizami yarım stansiyası və gəncə elektrik şəbəkəsi üçün inzibati bina tikilib, istifadəyə verilib. Məktəblər, uşaq bağçaları və Abbas Səhəd adına xəstəxananın əsaslı təmirdən sonra açılış olub. Gəncədə salınan park bulvarın bir hissəsi əhalinin ixtiyarına verilib, şəhər üçün əhəmiyyət daşıyan iri layihələrin icrası davam etdirilib. Hesabat iclasında şəhərdə müasir sənaye müəssisələrinin yaradılmasının dəstəklənməsi, sənaye parklarının, məhəllələrinin və klasterlərinin təşkil işlərinin davam etdirildiyinə diqqət çəkilib. Bu il Avropanın gənclər paytaxtı seçilən Gəncədə həyata keçiriləcək yerli və beynəlxalq layihələrin şəhərə turist axınına təkan verəcəyinə əminlik ifadə olunub. 2015-ci ilin ümumilikdə Gəncə üçün uğurlu qiymətləndirildiyi toplantıda bu il icrası nəzərdə tutulan 30-a yaxın layihə barədə də danışılıb. Gecə gündüz çalışırıq və Avropa Gənclər Paytaxtının 2016 proqram çərçivəsində ilimiz çox belə deyək qaynar olacaq, şəhərin həyatı çox fəal olacaqdır. Məsuliyyətli ildir, bilirsiniz, çox həm təhlükəsizlik baxımından, həm digər məsələlər baxımından. Ona görə də hamı ayıq sayı olmağa çağırıram mən. Bu böyük bir tədbirdir, böyük bir kampaniyadır. Ayrı-ayrı dövrlərdə 5000 Avropadan, ölkəmizdən, digər məkanlardan 10 minlərlə adam gələcəkdir. Ona görə də mən hesab edirəm ki, hər bir gənclər ayıq sayı olmalıdır. Şəhərimiz qorumalıyıq, şəhərimizin inkişafını qorumalıyıq, şəhərimizin imicini qorumalıyıq, adını qorumalıyıq. Bu inkişaf, bu temp hamını sevindirir. Elə bir gənclər ola bilməz ki, o sevinməsin. Şalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.